Bismillahirrahmanirrahim. Bihi nestaîn. İnnehu hayrun nâsirin ve mu'în. Ve sallallahu ala seyyidina ve nebiyyina ve âlihi tâhirin ve lanetullahi ala a'dâihim ecmaîn. Min el-an ilâ liqâ-i yevmiddîn. Yine bahsimiz Allah-u Teala'nın fiili sıfatları barəsindədir. Fiili sıfatlardan keçən dəfə iradə barəsində danışdıq. Bugünkü də söhbətimiz hikmət barəsindədir ki, deməli, özü hikmət özü də feili sifətlərdəndir və əsli də qadir yenə Allah-u Teala'nın zatı sifətinə ki, iradədir. Ki, iradə hubu mənasına, yəni kəmalı sevmək mənasına ki, biz dedik Allah-u Teala'nın kəmalı sevməkliyi, hubu bir kəmal Allah-u Teala da nədir? Zatı sifətlərdəndir. İradə, keçən dərsdə ki, bəhsimizdə ki, Allahın iradəsi barəsində bir miqdar izahat verildi. Zimnən bu aydın oldu ki, bu iradə heç bir şeyin vücuda gəlməsinə, yəni hər hansı bir şeyin vücuda gəlməsinə elə hesabsız və əbəs yerə təəllüq tapmaz. Yəni, Allah-u Teala hər hansı bir şeyi elə bir hesab dursun, vücuda gətirsin. Çünki Allah-u Teala bir şeyi vücuda gətirəndə onu iradə edir. Ki, onun vücuda gəlməsini iradə edir. Məsələn, Allah-u Teala iradə edib nəyisə vücuda gətirməkdə və o, məsələn, soruşasan Allah-u Teala bunu niyə yaratdım? Məsələn, elə belə, ya məsələn, bilmirəm niyə yaratdım, ya məsələn, biri deyir, o nədə götürmüşsən əlmə, deyir, qələm məsələn, niyə götürmüşsən, deyir, elə belə götürmüşəm məsələn də belə, bunu qələmi əlmə götürəndə məsələn rahat oluram. Ki, içərisində bir hikmət, ya düzdə rahat oluram, məsələn, danışanda biraz sərbəst danışıram, mümkündür, kiçik bir illət olsun. Amma Allah təala ki, deyirik ki, həkimdir və iradə sahibidir, özdə o qədər elmi var Allah təalanın, hər şeyə qadirdir. Bəs nəsə, mən bu qələmi əlmə götürməyəndə sərbəst danışa bilmirəm. Ki, bu qələmi götürürəm əlmə, ondan sonra sərbəst danışıram. Bəs onda bunu Allaha nisbət versin ki, Allah Teala'nın bu qələm götürməkdən ehtiyacı olar da. Çünki götürməsə, məsələn, sərbəst danışa bilməyəcək. Bəs bu məcburdur qələm götürsün. Buna Allaha nisbət vermək olmaz. Bu qələmi niyə götürmüşsən əli, elə belə məsələn. Və yaxud da ki, rahat danışıram. Bunu nə, ya rahat danışıram bunu götürəndə, buna Allaha nisbət vermək olmaz, onda olar. Allahın o qələm götürməkdən ehtiyacı var. Desək ki, bu qələmi niyə götürür? Heç nə, elə belə. Bunu da Allaha nisbət versək, bu da yenə Allah-u Teala'nın nədir? Barəsində düzgün deyil. Çünki Allah-u Teala, indi düz də hikmət sifətini hələ indi danışırıq, subut eləyək. Ki, hələ subut eləməmişdən qabaq elə bunu bilirik ki, həkimdən belə iş baş verməz. Bir də ki, bayaq dediyimiz misalda mən ehtiyacdan bu qələmi götürdüm mənim. Allah ki, mütləq qadirdir, heç nə ehtiyacı yoxdur. O da elə belə bir iş eləməz, məlum. Həkimliyi yol verməz ki, əbəs iş görsün. Qadirliyi və elmi də yol verməz ki, bihudə, nədənsə ehtiyac üzündən onu əmələ gətirsin. Ona görə də iradə bəhsində elədiyimiz izahı əsasən belə bir şey məlum oldu ki, Allah Teala hər hansı bir şeyi yaradıb vücuda gətirəndə onu yaradıb vücuda gətirməyi əbəs yerə deyir. Hesabsız, kitabsız deyir və boş-boşuna deyir. Burada nəsə bir əsas var, məlum. Və Allah Teala'nın iradəsinin o şey yaranmasına iradəsinin təəllüq tapması, belə sadə cümlədə desək, Allah Teala'nın hər hansı bir şeyi yaratmağa Allah Teala'nın iradəsi, Allah Teala'nın hər hansı bir şeyi yaratmaq istəməsi əslən nədir? Kəmal və xeyri cəhətidir həmin o şeyin. Yəni Allah Teala hər hansı bir şeyi ki istəyir yarada, vücuda gətirə, o şeyin kəmalın və xeyrin nəzərdə tutur, yaradır. Özünə nisbət Allah Teala'ya dəxili yoxdur onun. Bu şey xeyirli olsun ya ziyanlı olsun. Elə, və yaxud da ki, olsun ya olmasın.
o şeyin özün Allah Teala özünün xeyrin nəzərdə tutur və yaxud o şeyin başqa bir nəyəsə xeyrin Allah Teala nəyir nəzərdə tutur, onu yaradır. Bəs nə məcburiyyətdən yaratmır onu, nə də ki ehtiyacdan yaratmır. Nə də ki əbəs elə belə də məsələn uşaq məsələn innallaha lam yahluqil alama abasan feyakuna min allahibin. Allah Teala deyir varlıq aləmin dünyanı boş yerə yaratmayıb ta oyuncaq oyun oynayanlardan ola. Uşaq görsən bir dənə özü üçün nəsə düzəldi torpaqdan, palçıqdan ya oyuncaqlardan. Və biraz keçdi vurdu uçurdu. Məna nədir? Hətta ağıllı bir dənə adam da bir işi məsələn səhv görəndə ona deyirlər ki, oyun oynayırsan. Yəni bir miqdar işində səhv edib, o əsl hədəf itib və əsl o necə deyirlər, xeyr və kamala bunun tam şəkildə iradəsi təəllüq tapmayıb. Ona görə ona deyirlər ki, sən oyun oynayırsan burada. Yetim nə qədər işlər görüb, ha, bir dənə səhv edib. Çünki bir dənə səhvdə o işlərin hamısının bir növ qiymətinin aşağı düşməsinə dəlalət edir bu. Onda qalmışdı məsələn Allah kimi də alim əbəs yerə dünya yarada və heç bir hədəfi də olmaya, heç bir xeyr və kamalı da olmaya bu yaranmışın. Fəyəkuna minə Allahibin. Onda Allah da Allah neyini yer? Oyun oynayanlardan olar ki, bu Allaha nisbət veriləsi məsələ deyil. Bəs Allah da Allah hər hansı bir şeyi yaradırsa, onun kəmalın və xeyrin nəzərdə tutur yaradır. Məlum. İndi biz deyərik ki, Allah Teala hər hansı bir şeyin kəmalın və xeyrin nəzərdə tutub yaradırsa, biz varlıq aləmində bəzi şeyləri xeyirli, bəzi şeyləri nə görürük? Ziyanlı görürük. Məlum. Onun da cavabında biz deyirik ki, Allah Teala üçün varlıq aləmi, bu maddi aləm təzahumat dünyasıdır. Yəni ziddiyyətlər yeridir. Məlum. Belədir ki, həmişə dediyimiz misalda gül tikansız vücuda gəlmir. Məlum. Və yaxud məsələn bir dənə şey insana lazımdır. Onu istifadə edəndə istər istəmər əziyyət də çəkir. Məsələn, dərman insanı sağaltmaqdan ötürü yeganə vasitə, maddi vasitə dərmandır. Ki onun acılığı var, tuşluğu var. Hətta bəzən başqa bir orqana da nə edir? Ziyan edir. Bu Allahlıq deyil. Bu maddi varlığın nə idi? Təzahumudur. Məsələn, mən bu istəkanı buradan götürüb bura qoysam, istərsəniz bu burada bir yeri nə eləyəcək? İşğal eləyəcək. Tutacaq bir yeri. Məlum. Və yaxud məsələn fərz eləyək bu mizin üstü dolu olsa, mən başqa bir şey də gətirmək istəsəm, bura gələ nəyisə götürəm? Bu mümkün deyil. Mən elə hər nə gətirsəm miz öz özünə böyüsün. Varlıq aləmi belədir. Təzahumat dünyasıdır, ziddiyyətlər dünyasıdır. Allah Taalanın iradəsi, təkrar edirəm, bir şeyi yaradmağa onun xeyr və kəmal tərəfini nəzərdə tutmaqdır. Çünki dünya ziddiyyətlər dünyasıdır. Görürsən, bunlar vücuda gələndə bəzi nələr çıxır, ziddiyyətlər çıxır ortalığa. Görürsən, bəzisinin xeyri olur, bəzisinin ziyanı olur. Bəzisinin xeyir tərəfi də olur, ziyan tərəfi də olur. Bu halda Allah Taala nəyir? Bu halda da Allah Taala yaratdığının nisbətən xeyir və kəmal tərəfini nəzərdə tutur, yaradır. Yəni, məsələn, belə deyək də, həkim baxır, görür ki, bu dərmanın bu xəstəyə, bu xəstəliyinə xeyri var, amma başqa cəhətdə nə var? Bunun ziyanı var. Ondan da başqa dərman yoxdur, ondan da başqa müalicə forması yoxdur. Nəyir? O bir dənə üslub, müalicə metodu seçir ki, orada o müalicə maksimum dərəcədə buna xeyir versin, minimum dərəcədə də, yəni ən zəif dərəcədə də nə olsun? Ziyan versin. Yəni, müalicəni bir formada verir ona. Dərmanları bir formada, məsələn, dərmandır, mədəni düşmənidir. Başqa yolda yoxdur. Bunun bu xəstəliyi, məsələn, böyrəyinin xəstəliyinə bu dərman içilməlidir. Nəyindir? Məsələn, deyir ki, yemək ye, sonra iç dərmanı. Ya məsələn, südlə iç. Ya nə bilim, içsin üstündən, dərmanı qəbul elədin, üstündən 3 stəkan su iç.
Niye? Çünkü başka yolu yoktur ki, bu yolla istəyir o derman onu müalicə eləsin xəstəliyin, bu biri yolda ne eləsin? O dermanın buna verəcəyi ziyanları ne eləsin aradan? Həkim bu cürə müalicə edir. Eyninə bunun kimi də Allah Teala bu şey yaranmalıdır bu dünyada. Yaradılış aləmi üçün bu lazım olan bir dənə məsələdir. Lazım olan məsələdir, Allah Teala da onu yaradır. Müntəha bunun ziyanlı cəhətləri də var. Allah Teala da onun xeyr və kəmal tərəfini nəzərdə tutur və bu maddi dünyada, ziddiyyətli dünyada bu şeyin ən yüksək dərəcədə necə yaratmaq olar ki, kəmalı artıq, xeyri artıq dərəcədə olsun, ziyanı da imkan dairəsində az dərəcədə olsun. O formada yaradır. Məlum? Bəs bu formada yaratmaqlıq da gəlir avtomatik surətdə nə olur? Bir dənə hikmət məfhumu çıxır ortalığa. Biz də dedik ki, feili sifətlər Allahla məxluq arasında iki dənə elə bil varlığın arasında baş verən bir işin, prosesin izafə və nisbətindən ələ gələn sifətlərdir. Allah Teala ruzunu verir, bəndə o ruzudan ruzulanır. Bu ruzu vermək və ruzu qəbul eləməklik prosesində bir dənə ortalığa həmin o Allahın rəzzaqla mərzuqun arasında bir rabitə əmələ gəlir. O rabitədən də bir dənə nisbət əmələ gəlir. O nisbətin adına verir rəzzaqlıq. Allah Teala rəzzaqdır. Bəndə də mərzuqdur məsələn. Allah Teala xaliqdir. Bəndə də nədir? Məxluqdur. Bu cürə iki varlığın arasından nisbətindən ələ gələn sifət. İki dedik feili sifətdir. Burada da baxın, yaradan Allahdır. Yaranan məxluqdur. Nəsə bir maddi varlıqdır məsələn. Allah Teala'nın üçün məhəbbəti, xeyr və kəmalı yaratmaqdır. Burada da bayaq dediyimiz kimi varlıq aləminin də elə bil dünya, maddi aləmin də ziddiyyət onun xüsusiyyətlərindəndir. Ziddiyyətsiz heç nə əmələ gəlmir. Ona görə də Allah Teala bunun nəhayət kəmalın və ən aşağı səviyyəli ziyanı verməklə nəzərdə tutur, yaradır. Pəs bu xaliqin, bu məxluqu bu formada yaranmağına bir hikmət məfhumu çıxır ortalığa. Yəni Allah Teala həkimdir, hikmət sahibidir. Yəni nihayət dərəcədə məsləhəti, nə xeyri nəzərdə tutur və ən aşağı dərəcədə, dərəcəyə qədər ziyanı endirməyi nəzərdə tutur, nənir, bu şeyi yaradır. Məlum, necə bayaqçı həkim, elə həkimə də ona görə həkim deyildir. O dərmanın tam şəkildə fayda verib və çox həddindən az şəkildə ziyan verməsini nəzərdə tutub müalicə qurur, deyirlər bu həkimdir. Yəni, bütün işləri hikmət üzündəndir. Və burada da Allah Teala bu varlıq aləmini bu cürə yaradır və o ki, həm xeyri var, həm ziyanı var, bunun xeyrinin yuxarı səviyyəsini, ziyanının da aşağı səviyyəsini nəzərdə tutur, yaradır. Bu nə olur? Olur bu həkimlik və hikmət. Və bu nəticədə də, bunun da nəticəsində Allah Teala nə olur? Hikmət sifəti sidq edir. Allah Teala hikmət sifəti ilə sifətlənir. Ki, özdə nədir? Feili sifətlərdəndir. Özdə başqa sifət, feili sifətlər necə qaydardır zati sifətə? Məlum. Elə hikmət sifəti də özü feili sifətdir nədir? Özdə qaydır nədir? Zati sifətə. Zati sifətə qaydan yeri, hikmətin qaydan yeri, zati sifət ki, hansı sifətdir Allahın sifətlərinin içərisindəki hikmət ona qayıdır, həmin o iradədir. İradənin iki məna vermişdi ki, o Allaha nisbət veriləni hobbidir, hobbi kəmal idi.
Bəs həmin hikmət sifəti ki, feyli sifətdir, qadir həmin iradə ki, hubb, kəmal mənasınadır ona. Ki, o da zati sifətdir. Məlum. Bəs belə oldu. Həmin bu dediyimiz prosesdən nədir? Həkimlik sifəti ələ gəldi məqami əməldə. Ki, dedik ki, Allah-u Teala həkimdir. Allah-u Teala həkimdir. Nə deməkdir? Yəni, Allah-u Teala yaratdığı şeylərin, əşyanın, məxluqatın, mövcudatın hamısının nəhayət dərəcədə xeyri olmasını nəzərdə tutur və hamısının ən az dərəcədə ziyan verməsini nəzərdə tutur. Yəni, o varlıq, həmin o yaranan birdən belə bir maddə olsa ki, heç ziyanı olmasın, Allah-u Teala elə onu o cürə yaradacaq. Ki, heç ziyanı olmasın. Nəinki Allah-u Teala hətta ziyansız vücuda gəlib, ziyansız ola biləcək bir şeyə də biraz nə qatır, ziyan qatır. Yox, yəni az ziyan qatır. Allah-u Teala qatmır. Elə bayaq dediyimiz kimi, bu dərmana həkim acılıq vermir. Dərman zatən acıdır. Elə o həkim elə eləyir ki, xəstə o dərmanın xeyrin görsün nəhayət dərəcədə. Acılığında az hiss eləsin. Amma bir dənə dərman olsa ki, başqa heç nə ziyanı yoxdur. Ancaq bu xəstəliyi müalicə eləməkdən ötürüdür. Özü də şirindir, heç acılığı yoxdur. Həkim elə onu götürüb birbaşa verir xəstəyə. Da heç ona acılıq da qatmır ki, biraz da acılıq olsun. Elə bu varlıq aləmi də bu cürədir. Allahın iradəsi mütləq şəkildə kamala və xeyrədir. Amma bu varlıq aləmində olan varlıqlar, o maddi aləm belə bir formadadır ki, mütləq kamal və xeyr üslü, yəni formasında ortalığa çıxa bilmir, yarana bilmir. Hökmən bəzi maddələrdə, bəzi varlıqların ziyanlı tərəfi də olur. Dediyimiz kimi, o dərmanın acılığı kimi, gülün tikanı kimi. Ona görə də Allah-u Teala o iradə, hubb və kəmalla, kəmala olan məhəbbəti ilə, xeyrə olan məhəbbəti ilə bir həkimlik deyilir. Nəyir? Yəni, o elə yaradır ki, nəhayət dərəcədə xeyr versin və ən az dərəcədə neynəsin? Ziyan versin. Bu cürədə, buna görə də Allah-u Teala deyirlər nədir? Allah-u Teala həkimdir. Bəs hikmət sifəti Allahın feyli sifətlərindəndir. Qaydışı da, rüzusu da Allahın zatı sifəti olan iradə və hubb-i kəmaldır. Və səllallahu aləyhi və səyyidina və nəbiyyina və aləhi tahirin.